Halk artisti Şöhret Ordenli İlham Namik Kemal'ın geriye bakanda gördükleri. Ülgücün üstünde elə ayağı yalın gəzməyi bacar ki, dabanın qanamasın. Onun sevgi etrafları. İnsanları çox istəyirəm, məsəl söyləyəm. Sənətkarın illərin sınağından keçən dost siyahısı. Dost olmaq üçün geri özün dost ola biləsən. Xalq artisti haqqında bilmədikləriniz. İlham mənim məktəblərinə qulluq edir. Yəni çəkilişə görə yox, ümumiyyətcə. Professorun tələbələrindən maraqlı açıqlamalar. Nə işə düşürsən dərsə, hə? 27 aprel, saat 12:30-da, geriyə baxanda.